narkotik maddə satan daha 3 nəfər saxlanıb. Yasamal rayon 27-ci polis bölməsinin əməkdaşları daxil olan məlumat əsasında Fərhad Sadıqovu saxlayıblar. Onun üzərinə baxış keçirilərkən ondan şəxsi istehlak miqdarından artıq heroin aşkar edilib. Daha sonra əməliyyatçılar onun Nərmanov prospektində yaşadığı ünvana baxış keçiriblər. Axtarış zamanı mənzilindən 6 ədəd dipçəkdə olan çətənə bitkisi aşkar edilib. Dindirmə zamanı Fərhad Sadıqov həmin bitkiləri özü əkdiyini və qulluq edərək yetişdirdiyini deyib. 27-ci polis bölməsinin əməkdaşları bundan başqa əməliyyatla şəhər sakini Nüsrət İbrahimov da şübhəli kimi saxlayıblar. Ondan da narkotik maddə heroin aşkar edilib. Dindirmə zamanı Nüsrət İbrahimov narkotiki öz istifadəsi üçün tanımadığı şəxsdən aldığını deyib. Digər bir əməliyyat zamanı isə əvvəllər dəfələrlə məhkum edilən şəhər sakini Heybət Bəşirov saxlanıb. Ondan da narkotik maddə heroin aşkar edilib. Araşdırma zamanında bu şəxslərin narkotik vasitələrin qəbulu ilə yanaşı, qanunsuz dövriyyəsi ilə məşğul olduqları da məlum olub. Hər üç şəxslə bağlı bölmədə toplanan material rayon polis idarəsinin istintak şöbəsinə göndərilib. Faktlarla bağlı cinayət işi başlanıb. Bakıda gənc oğlan isə yüksək dozada narkotik maddə qəbul etməsi nəticəsində ölüb. Məlumata görə hadisə Nizami rayonu Bəhruz Nuriyev küçəsində qeydə alınıb. Həmin küçədəki evlərdən birində yaşayan 22 yaşlı gənc patı qəbul etməsi səbəbindən vəfat edib. Faktla bağlı Nizami rayon prokurorluğunda araşdırma aparılır.